Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. Ölkəmizdə koronavirusa yoluxanların sayı bir neçə ay öncə azalsa da, artıq yenidən artım müşahidə olunmağa başlayıb. Yeni yoluxanların sayı getdikcə 3-0-lı rəqəmə yaxınlaşır. Cəmiyyətdə yenidən sərt karantin tədbirlərinin tətbiq olunacağı və hətta qapanma qorxusu var. Ortaya həm də məntiqli sual çıxır. Ölkə əhalisinin təxminən yarısı peyvəndlənibsə, yoluxma niyə artır? Tibb Universitetinin dosenti Rəşid Mahmudov Yeni Sabah Azad açıqlamasında əvvəlcə koronavirusun süni yaradıldığını vurğulayıb. Koronavirus süni yaradılmış bir virusdur. İngiltərənin kraliçası Elizabet hələ 2 il öncə koronavirusun 5 mərhələsinin olacağını və həmin mərhələdən sonra bitəcəyi xəbərdarlığı edib. Rəşid Mahmudovun sözlərinə görə virus planlı şəkildə yayılır. Hazırda pandemiyanın 4-cü dalğasını yaşayırıq. Bu dövrdə virusun delta növü geniş yayılır. Əslində virus 5-10 dəqiqədən artıq yaşaya bilməz, amma koronavirus xarici mühitdə saatlarla, sutkalarla qala bilir. Ona görə də yayılma genişdir. Həkim peyvəndlərin heç bir təsiri olmadığını söyləyib. Vaksinasiya prosesi əvvəlki koronavirusa qarşı yaradılmış peyvəndlərlə aparılır. Buna görə də təsirsizdir. Koronavirusun delta növündə yoluxanlar xəstəliyi o qədər də ağır keçirmir. Virusun bu növündə ölüm faizi az, yoluxma sayı çox olacaq. Bundan qorxmaq lazım deyil.